Salam dede balası salam. Mirza Məmməd Hüseyn Axund küçəsi tanıyırsınız da yəqin ki. Böyük bazardan 5 nömrəliyə gedən yolun üzərində. Gördüyünüz bu möhtəşəm ev həmin küçədə satılır. Təcil olaraq satılır. Qiymət çox münasibdir. Axıracan diqqətlə dinleyin. Sonda qiyməti sizə elan eləyəcəyəm. Dostlar, bu qiymətə, bu ərazidə siz belə ev tapa bilməzsiniz. 3 sot torpağı var evin. 3 sot torpağı var. 2 mərtəbəli 6 otaqdan ibarət evdir. İndi biz sizə xırda kiçik fragmentlər evin içindən göstərəcəyik. Amma bildiyiniz kimi burada ev nə formada olur olsun, o önəmlidir. Əsas məsələ evin yol üzərində, biznes məkanında yerləşməsidir. Evin həyətində əlavə olaraq 38 kvadrat metrəli obyekt də var. Obyekt hal-hazırda arendadadır. Yəni gündəlik gəliri olan obyektdir. İstəyərsiniz arendaya verərsiniz, istəyərsiniz özü işlədərsiniz, qaldı sizin. Özümüzdə qaldı bu alıcının özümüzdə. Dostlar, evin otaqlarını sizə nümayiş etdirəcəyəm. 3 sot torpaqdır. Kombi sistemi çəkilib, müəyyən təmir işləri evdə aparılıb. Yəni bir yaşa evdir demək olar ki. Düzdür, orta təmirdir, lüks təmirdir, amma yenə deyirəm, yerinə görə, vəziyyətinə görə bu evə pul verməyə dəyər. Biznes məqsədi ilə almaq üçün bu ev bax mükəmməl variantdır. İndi gəlin evi diqqətlə izləyək. Necədir dədə balası? Baxdın, xoşba gəldi. Qiyməti bilmək istəyirsən, qiymət 140 min manat. 140 min manat, indi real alıcı olsa gəlsin oturaq, söhbət eləyə, ev sahibi ilə görüşdürüm. 5 manat aşağı, 3 manat yuxarı, razılığa gələrik. 140 min manat, telefon nömrəmizi qeyd edirik, əlaqə saxla, bu ev sizin olsun.